Salam aleykum və rəhmətullah şeyx. Və aleykum salam və rəhmətullah və bərəkatuhu. Şeyx, mən təravihi evdə qılmaq istəsəm, mütləq deyilmi ki, 11 rükət qılım, yoxsa 2 rükət qılıb sonra 1 rükət də vitri qıla bilərəm? Və təravihlə təhəccüdün fərqi nədir? Onu da deyərdiniz zəhmət. Elhamdülillah. Yəni əslində təravih elə gecə namazıdır. Hələ təhəccüddür və qiyamul leyldir. Elhamdülillah. Təhəccüd hələ qiyamul leyldir və təravihdir. Sadəcə Ramazanda o namaza niyə üçün təravih deyirlər? Çünki müsəlmanlar qılırlar, dincəlirlər, sonra təzədən qalxıb qılırlar. O dincəldiklərinə görə təravih adı verilir əsasən. Bu səbəblərdən biridir. Və şərt deyil ki, mütləqdir ki, 11 qılasan. Çünki təravih namazı vacib deyil, müstəhəbdir. Vacib 5 namazdır və salam. Amma məsələn, tutaq ki, yorğunsan, qılırsan 2-1 və ya 2-2-1, 2-2-2-1, eyb etməz. Nə qədər bacarırsan, elə də qıl. Amma qıla bilərsənsə, 11 qıl. Amma birdən 2-1 qılsan, yenə sayılır namazın. Yenə təravih sayılır. Allah Aynen sizdən dayı. razı olsun.